Salam, hər vaxtınız xeyir olsun. Bu videoda MHŞM Tədris Mərkəzinin nəşr etmiş olduğu 9-cu buraxılış imtahanının hazırlıq test kitabçasında sınaqlardan ümumi sınağın 46-dan izahını verəcəm. Birinci tapşırıqda deyir ki, ABCD trapesiyasında verilənlərə əsasən AD-nin uzunluğunu tapın. Bizə bu trapesiyanın bərabər yanlı olduğunu göstəribdir. Bax, burada xəttlər qoyub, həmçinin ikisində də 6 qoyubdur. Bərabər yanlı trapesiyada oturacağa bir şey bucaqlar bir-birinə bərabərdir. Yəni, bu bucaq 60 dərəcədirsə, bu bucaq da 60 dərəcədir. Və buradan bir hündürlük çəksək, bu düz bucaqlı 3 bucaq olur. Bax, burada yaranan bu 3 bucaq, düz bucaqlı 3 bucaq olur. Və bu düz bucaqlı 3 bucağın İti bucağı 60 dərəcə isə digər iti bucağı 30 dərəcə olacaq. Biz də bilirik ki, düz bucağı, üç bucağı da 30 dərəcə bucaq qarşısında duran kateter hipotenuzun yarısına bərabərdir. Hipotenuz CD-də 6-dırsa, 6-nın yarısı 3-dür. Həmçinin buradan da hündürlük isə yenə də eyni qayda ilə burada 3 olacaq. Və kiçik kateter BC 8 olduğuna görə buradan bura məsafədə 8-dir. İndi bizdən AD-nin uzunluğunu istəyir. 3 üstə gəl 8 üstə gəl 3 olacaq. Doğru cavab 14. Y variantı 1-də. 2 dənə çoxədlisini qruplara ayırmaq veribdir. Belə yazaq. 3x kvadratı çıxıb 12 üstə gəl 7. Bərabərdir 0. Gəlin bunun köklərini tapaq. D1-lə eləsək, 10-un yarısı 5, 5-in kvadratı 25 çıxılsın. 3-lə 7-in asılı 21 eləyir 4. X1-i tapsaq, 5 plus... Yəni, B-nin yarısı, əks işarə ilə üstə gəl, kök hətta diskriminat 4-dən 2 çıxır, bölünsün A 3-ə. 5-in üstə 2 gəlində 7, 3-də 7, x-ki isə 5 çıx, 2 böl 3, yəni 1 olur. İndi bizim qabaqda A var da, 3 var. 3-ü burada saxlayıram, x çıx, 3-də 7, burada da x çıx, 1. Qarşıdakı 3-ü birinci mötərziyə vursam, 3x çıx 7, burada da x çıx 1, bu şəkildə vuruqlara ayırmış olaraq. 2-də doğru cavab C variantı. Növbəti 3-cüdə bu tənliyi ilə verilən düz xəq, absis oxu ilə hansı nöqtədə kəsir? Deməli, absis oxu ilə kəsişdiyi nöqtədə təbii ki, Y 0 olacaq. Burada Y-in yerinə 0 qoyuram və X-i tapıram. 2X bərabərdir mənfi 4-də, X-də bərabərdir mənfi 4-də, 2-yə bölürəm mənfi 2. Deməli, kəsdiyi nöqtə mənfi 2, 0-dır. D variantı 3-də. 4-də rombun kiçik diaqonalı 8 cm və tərəfi 10 cm olarsa, rombun sahəsini bizdən soruşur. Çəksək, rombdur, kiçik diaqonal da budur. Kiçik diaqonal 8. Tərəf isə 10. Rombun sahəsini bizdən tapmaq tələb olunur. Rombun digər diaqonalını biz tapa bilərik. Bax, burada. Buna D desək, diaqonalın Biz bilirik ki, belə bir düstur var da, romda D1-in kvadratı, 2-in kvadratı bərabərdir 4 A kvadratına. Diaqonalın 1-ini bilirik, lakin 1-ini bilmirik. 8-in kvadratı 64, vurulsun 4 A kvadratı. A-da 10-da, 10-in kvadratı 100. Burada da D1-in kvadratı bərabərdir. 400-dən 64 çıxıram. 6, 400-dən çıxanda, deməli 0, 9-dan çıxanda 3. Burada da 3. 336. D nə olur? Kök hətta 336. İndi rombun sahə düsturu 2-də 1, D1, D2. Bununla tapa bilərik. Bu da olur 2-də 1. D1-in qiyməti 8, 1-in qiyməti 8, 1-in də qiyməti kök hətta 336. 8-dən 2 çıxa gedir, bu da 4 qalır. Gəlin görə 336-nı necə yazə bilərik? Qruplara ayıraq. 2, 100... 13-ün içində 6, 8, 2, 5, 4, yenə 2, 42, yenə 2, 21, 3, 7, 7, 1. Deməli, bundan bir dənə 2 çıxır, bundan da bir dənə 2. Deməli, 4 çıxır. Qarşıda bir dənə 4 yazaq. Kök hətta da 21 qalır. 21-dən kök çıxmır. Oldu cavabımız 16, kök hətta 21. Baxaq variantam. Doğru cavab 4-də. C variantı. B
5-ci kəsişim 2 düz xəttin əmələ gətirdiyi qonşu bucaqlar bir bölgü nisbətli olarsa bu bucaqların həndəsi ortasını tapın. Qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Deməli, bu bucaqlardan biri x-dir, biri də 2x-dir nisbətlə görə. Bunların cəmi olacaq 180. Gəl bu bucaqların dərəcə ölçüsünü tapaq. 3x bərabərdir 180 dərəcə, x bərabərdir 180-dən çöbüləndə 60 dərəcə. X 60-dirsə bucaqlardan biri deməli 60-dır, biri də 120 dərəcədir. İndi bizə deyir ki, bunların həndəsi ortasını tapın. Həndəsi orta bilirik ki, kök altı onların hasil edirəm. Hələ belə yazaq. 60. Bundan sıfırlardan bir dənə 10 çıxır. 10 vur 10. 100-dən bir dənə 10 çıxır kök xaricinə. 6. 12-ni də 6 vur 2 kimi yazsaq. 6-lardan bir dənə 6 çıxır. Bu da 2 qalır. Və nəticə olur 60 kök altı 2. Doğru cavab D variantı 5-dən. 6-cı tapşırıq ifadəsini sadələşdirin veribdir. İfadəni sadələşdirin. Buranı silim, yazın. Deməli, kökün altındakı ifadəyə baxsaq, 2 sıxılsın kök altı 3 verib. Onu necə yaza bilərik? Onu 1 sıx, 2 sıx kök altı 3 veribsə, 2 sıx, bununla bunu hasilin 2 misli. Birinci ilə ikinci asiyonun kimisi kök altı 3 eləsin. 2-də 1. 2-də 1. Yox, mən baxmaq istəyirəm, görün kökün mörtəzənin içində bu. Mən kökün altındakı nəyəsə kvadratı kimi yazmaq olurmu? Alınmır. Onda gəlin nəyək? Bu 2-ni kvadratı yüksəlmək. Bir kökün altı salaq bunları. Aha, bir kökün altı salaq. Bir kökün altına salanda artıq bu şey gəlir, müxtəsər vurma üstünə gəlir. 2 kökündə 4 çıx, 2 kök altında 3. İndi bu nə verir bizə? 1 çıx kök altında 3-ün kvadratının açılışını. Elə 1-in kvadratı 1, 3, bəli. Və 1 çıx kök altında 3, deməli, bu kök altında 3 çıx 1 də ola bilər, 1 çıx 1. Bir çıx kök altı 3 yazsa, bu mənfədətdir. Ona görə kökdən çıxanda yerlərini dəyişib çıxardıq. Və yaxud da kök altı 3 çıx 1 yazsaydıq, müsbət özəl olardı, olduğu kimi çıxardı. Nəticə itibarilə doğru cavab kök altı 3 çıx 1-dir. Doğru cavab 6-da Y variantı. 7-yə baxsaq, düzbucaqlının enini verib, uzunluğunu verib, aralıqlarını. Düzbucaqlının eni və uzunluğunun cəmi hansı aralıqda yerləşir? Bax, belə verib cəmi, eni belə verib, uzunluğu da belə verib. Cəmini toplayaq, görək hansı aralıqda yerləşir. 3-ün üstündə 4, 7, x üstə gəl, y, 5-ün üstündə 7, 12. Deməli, 7 ilə 12 arası. 7-də y variantı. 8-də düzbucaqlı üç bucaqda katetlərdən biri beton uzun yarısına bərabər olarsa, beton uzun çəkilmiş medianla hündürlüyün arasındakı bucaq. Deməli, katetlərdən biri beton uzun yarısına bərabərdirsə, deməli, bu deməkdir ki, düzbucaqlı üç bucaqın iti bucaqlarından biri 30 dərəcədir. Bu deyək ki, 30-dur, bu da 60-dır. Çünki 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısıdır. İndi deyir, hipotenuzun çəkilmiş medianla hündürlüyün arasındakı bucaq. Bu deyək, hündürlük, medianla hündürlüyün arasındakı bucaq. Bu da median. Median olsa, buradan burada məsafəni bilirəm. Bucağı 60 dərəcə. Düz bucaq, üç bucaq olduğuna görə. Daha sonra yox, səhv çəkdik. Bu mediandır. Belə deyək. Bu da hündürlükdür. Bax, burada olmalıdır 90 dərəcə ki, bu 30 dərəcə olsun. Aha, buradan bura 30 dərəcə, buradan bura 60 dərəcə. Düz bucaq, üç bucaqları əsasən. 30 bu, 60 bu. İndi medianla hündürlüyün arasındakı bucaq. Biz bilirik ki, düz bucaqlı üç bucaqda düz bucaq səfəsindən çəkilmiş median hipotenuzu yarı bölür və uzunluqları onların bir-birinə bərabər olur. Ona görə də deməli, bura A-dır, bura A-dır, bura da A-dır. Bu belə çıxır ki, necə üç bucaqdır? Deməli, bu üç bucaqlar bərabər yanlı üç bucaqlardır. Yəni, oturacağı bir şey bucaqlar bir-birinə bərabər olmalıdır.
Onda bax bu bucaq da 30 dərəcədir. Buna bərabərdir də, çünki bərabər yanlış bucaq da axı. Belə. Aha. Mən də ümumi olaraq buradan buranı 60 demişdim. Ona görə də 60-dan 30 çıxıram, deməli bu arada qalan hissədə 30 dərəcə olacaq. Doğru cavab 8-də D variantı. 9-cu tapşırıqda deyir ki, yüzlüklər mərtəbəsi 8 olan ən böyük 5 rəqəmli ədəd ilə. Gəlin yazaq, yüzlüklər mərtəbəsi 8 olan ən böyük 5 rəqəmli ədədimiz hansıdır? Ən böyük dediyinə görə 9-lardan başlayırıq. Rəqəmləri müxtəlif demədiyinə görə 9-ları təkrar edə bilərik. Lakin yüzlüklər mərtəbəsini bir dənə 8 yazırıq, digər rəqəmləri də 9 yazırıq. Rəqəmli ədəd ilə ən kiçik 3 rəqəmli ədəd. Ən kiçik 3 rəqəmli ədədimiz isə 100-dür. Toplayarıq, cəmini soruşur. 9, 9, 9. Bax, bu şəkildə alırıq ki, 99.999. Doğru cavab 9-da B variantı. 10-cu tapşırıqda ifadənin qiymətini hesablayın deyir. Gəlin birinci surətdən 328-in mürtəzə xaricinə çıxardıq. Mürtəzə içərisində qalır 2-nin kvadratı çıx 3. Üstə gəl, burada da hamısını çıxartdığımı görə 1 qalır. Bu tərəfi silim. Aha, 1 qaldı. Məxrəcdə isə 328-i mürtəzə xaricinə çıxardıram. 3 çıx 1 qalır. 328-lər ixtisar gedir. Sürəti hesablasaq, 3-ün qaydı 9 edir. 9-dan 3-ü çıxanda 6, 6-ın üstünə 1 gəlirəm, 7. Məxrəcdə 3-dən 1 çıxıram, 2. 7-ni 2-yə böləndə doğru cavab 3.5 D variantı. 11-ci tapşırıqda deyir ki, hansı dörd bucağının nə daxilinə, nə də ki xaricinə çevirə çəkmək olmaq. Deməli, belədir ki, qayda çevrə daxilinə çəkilmiş dörd bucağının qarşı bucaqların cəmi 180 dərəcə olmalıdır. Çevrə xaricinə çəkilmiş dörd bucağının isə qarşı tərəflərinin cəmi bir-birinə bərabər olmalıdır. İndi burada variantlara baxırıq ki, burada variantlara baxırıq ki, kvadratın bütün tərəflər bir-birinə bərabərdir, bütün bucaqlar 90 dərəcədir. Yəni, onun qarşı bucaqların cəmi də 180 dərəcədir, həmçinin qarşı tərəflərin cəmi də bir-birinə bərabərdir. Yəni, bunun daxilinə və xaricinə çevirə çəkmək olur. Romun bütün tərəflər bir-birinə bərabər olduğuna görə, onun qarşı tərəflərin cəmi də bir-birinə bərabərdir. Bu deməkdir ki, həmin rombun daxilini çevirə çəkmək mümkündür. Y bəndində isə düz bucaqlının qarşı bucaqlarının cəmi 180 dərəcə olduğuna görə bu düz bucağının xaricinə çevirə çəkmək mümkündür. Trapesiyanın qarşı bucaqlarının cəmi 180 dərəcədir. Ona görə də trapesiyanın xaricinə çevirə çəkmək mümkündür. Paraleloqramın isə deməli, qarşı bucaqların cəmi 180 dərəcə deyil. Paraleloqram qarşı bucaqları bir-birinə bərabərdir. Paraleloqramın, deməli, buna görə də onun xaricinə çevirə çəkmək mümkün deyil. Həmçinin onun, deməli, qarşı tərəflərinin də cəmi bir-birinə bərabər olmadığına görə paraleloqramın daxilinə də çevirə çəkmək mümkün deyil. Ona görə də doğru cavab 11-də B variantı. 12-də M çoxluğunun neçə A çoxluğu var? Deməli, A çoxluqlarının sayı 2 üstü N düsturu ilə hesablanır. M burada çoxluqdakı elementlərin sayıdır. Gəlin, baxaq, M çoxluğunun neçə dənə elementi var? 0-dan 9-a qədər sayırıq ki, 10 dənə elementi var. 10 dənə element olduğuna görə burada 2 üstü 10 olur. 2 üstü 10 isə 1024-ə bərabərdir. Doğru cavab B variantı. Baxaq, növbəti tapışırıqam. 13-də tənliklər sistemini həll edin. X-lar, Y-lər burada nəyi yox edə bilərik? Belə baxaq, bunu mənfi 2-yə vursaq, hər tərəfini yox edə bilərik. Mənfi 0-10-da 2 qız, üstə gəl yox, artıq çıx olur. 0-10-da 4-Y bərabərdir mənfi 1. Məxrəcdə isə 0.10-da 2 qız çıx, 0.10-da 3 y bərabərdir, mənfi 0.10-da 4. İndi gəlin tərəf tərəfə toplayaq. X-ları topladım, getdi. Y-ları toplayıram, mənfi 0.10-da 4 y çıx,
üstə gəlirik, mənfi 0,3 y gəlir, mənfi 0,7 y, mənfi 1-in üstünə mənfi 0,4 gəlir, mənfi 1,4. Mənfi 1,4-ü mənfi 0,7-yə böləndə eləyir 2. Deməli, y 2-dir. İndi x-i tapmaq üçün gətirib buradakı tərniklərdən birində yerinə yazıram. Y-in qiymətini. Deyək ki, birinci tərnikdə yazım yerinə. Olacaq 0,1 y qız, üstə gəl 0,2 y qəvində 0,4 bərabər də 0,5. Bundan da 0,1 x bərabər də 0,5-dən 0,4 çıxanda 0,1 qalır. 0,1 0,1-ə böləndə x deyil 1. Deməli, tərniyin həlli 1, 2-dir. Doğru cavab 13-də D variantı. 14-də O mərkəzli çevrədə verilənlərə əsasən DBC bucağını bizdən soruşur. DBC. Aha, bax bu bucağı bizdən soruşur verilənlərə əsasən. Belə tapa bilərik də. Toxlanan arasında qalan bucaqla və toxlanan arasındakı qalan qövsün cəmi 180 dərəcədir. Ona görə də 180-dən 70 çıxıram. Tapıram ki, bu qövs 110 dərəcəlik qövsdür. Həmçinin toxunanla, bax görsünüz, vətər 40 dərəcəlikdir. Onun söykəndiyi qövs onun 2 mislidir. 40-ın 2 misli 80 dərəcədir. Onda görək, baxırıq görək, bu qövsə neçə dərəcə qalır? Tam çevrə 360 dərəcədir. 360 dərəcədən çıxıram. 110-la 80-ın 190-ın cəmini olur deməli 170 dərəcə. Deməli bu qövs 170 dərəcədir. Onda bu DBC daxilə çəkilmiş bucaqdır. Həmin DC qövsünə söykənən. Yəni onun dərəcə ölçüsü 170-in yarısı olacaq. 85 dərəcə. Doğru cavab 14-də A variantı. 15-də deyil, aşağıdakı kəsirlərdən hansını sonlu onluq kəsir şəklində göstərmək olar. Sonlu onluq kəsir şəklində o kəsirləri göstərmək olur ki, kəsir ixtisar olunduqdan sonra məxrəc 2 və 5-in vuruqlarından ibarət olarsa, bu zaman həmin kəsir sonlu onluq kəsir şəklində göstərmək mümkündür. A bəndinə baxıram ki, ixtisar getmir, məxrəc isə yalnız 2-nin deməli, vuruqlarından, yəni sadə vuruqlarından ancaq 2-dən ibarətdir. Deməli, elə A variantıdır ki, onu biz sonlu onluq kəsir şəklində göstərə bilərik. Digərlərində, burada 3 var vuruqlarında məxrəcin. Burada 47 var, 1 var, burada 3 var, burada da 3 var vuruqlarında. Ona görə də bunları sonlu onluq kəsir şəklində göstərmək mümkün deyil. 16-cı tapşırıqda kvadrat tərniyinin köklərindən biri 2-dir. Bu tərniyin kökləri hansını soruşur. Biz bilirik ki, tərniyin kökləri cəmi əks işarə ilə B-yə bərabər olur. Yəni x1 plus x2 mənfi 3-dür. Köklərin birini verib 2, onda gələn digər kökünü tapaq. x1 bərabər mənfi 1-dən 2-ni çıxaran mənfi 5-dir digər kökü. Bu tənliyin kökləri hasilini bizdən soruşur. Tənliyin kökləri hasili, köklərindən biri mənfi 5-dir, biri də 2-dirsə, kökləri hasili 2 vurulsun mənfi 5, yəni mənfi 10 olacaq. Doğru cavabımız mənfi 10. 17-də deyib, paltonun qiyməti 400 manatdan 320 manata enərsə, paltonun ilkin qiyməti neçə faiz ucuzlaşdı? Gəlin, baxaq görək, 400 manatdan 320 manata endi. Yəni, 400-ün neçə faizi 320 edir? Buna baxırıq. 320-ni vururam 100-ə, bölürəm 400-ə. Sıfırlar ixtisar gedir, elə bunlarla eləyək ki, 320-ni də 4-ə böləndə 80. 80 faiz, deməli, 80 faizi, 400-ün 80 faizi 320 manat edir. Bu deməkdir ki, 100 faizdən çıxıram 80 faizi və tapıram ki, 20 faiz, deməli, ucuzlaşıbdır. 17-də doğru cavab 20. 18-ci tapşırıqda, deməli, y bərabər x² plus bx plus 16 funksiyasının təpə nöqtəsi absis oxu üzərində olarsa, b-nin müsbət qiymətini tapın deyir. Əgər funksiyanın təpə nöqtəsi absis oxu üzərindədirsə, deməli, y-i 0-dır. Onda x kvadratı plus bx plus 16 bərabərdir 0. Və bunu da x plus, deməli, 4-ün kvadratı kimi yazsaq. Burada bunu açsaq görərik ki, x kvadratı plus 8x plus 16 bərabərdir 0 alınır və b-nin yerində, deməli, doğru cavab 8-dir. Növbəti 19-cu məsələdə üçbucaqlı prizmanın neçə tili var? Bax, belə bir üçbucaqlı prizma çəksək. 3 dənə yanlarda, 3 yuxarıda, 3 aşağıda tili olur. Yəni, 9 dənə tili var. 19-da doğru cavab 9.
20-dən ifadəsi qiymətini tapın. X 2 ilə 3 arasındadır. X 2 ilə 3 arasında olsa, məsələn 2,5 deyə, ya 2,1 deyə, burada yerinə qoyanda bu mənfi ədəd eləyir. Mənfi ədəd olduğuna görə, yəni modulun içərisindəki mənfi ədəd olduğuna görə moduldan da müsbət çıxır da biz onun yerlərini dəyişib çıxardırıq. 7 çıxır, 2 x çıxır, yəni müsbət çıxardırıq. Burada isə x-in yerinə 2,1 məsələn 1 qoyanda müsbət qiymət alındığına görə moduldan elə olduğu kimi çıxır 2x-1. Mənfi 2x-in üstünə 2x qoyanda 0 edir, 7-dən də 1 çıxanda 6. Doğru cavab olur 6. 21-ci tapşırıqda deməli deyir ki, 2 rəqəmli ədədlər içərisindən təsadüfi seçilən bir ədədin sonuncu rəqəminin 9 olması ehtimalını tapın. Gəlin əvvəlcə baxaq görək, 2 rəqəmli ədədlər içərisində sonu 9 ilə bitən hansı ədədlərdir? 19, 29, 39, 49, 59, 69, 79, 89 və 99-dur ki, sonu 9 ilə bitir. Bəs neçə dənə 2 rəqəmli ədəd var? Onu da tapaq. 2 rəqəmli ədədlər 10-da başlayır, 99-da qurtarır. Yəni, 99 çıx 10, 89, üstünə də 1 gəlsək, deməli 90 dənə 2 rəqəmli ədəd var. 90 dənə 2 rəqəmli ədəd var. Və onda məxrəcdə 90 yazırıq, yəni mümkün halların sayı 90-dır. Sürətdə isə əlverişli halların sayını yazırıq. Yəni sonu 9 ilə bitən neçə dənə ədəd var? 9 dənə ədəd var, sürətdə də 9 yazılır. İxtisar eləsək 9-a 10-da 1, 1-i də 10-a böləndə 0,1. Deməli, ehtimalımız 0,1-ə bərabərdir. Növbəti 22-də deyil, 3 gün ərzində satılan məhsul sayı 930. 3 gün ərzində satılan məhsul sayı 930. 2-ci gün satılan məhsul, bax 2-ci gün satılan məhsul, 3-cü gün satılan məhsuldan 45 dənə çoxdur. Onda 2-ci gün satılan məhsulu x götürsək, üçüncü gün satılan məhsulu x götürsək, 2-ci gün satılan məhsul, 3-cü gün satılan məhsuldan 45 ədəd çoxdur. Yəni 2-ci gündə olacaq x üstəgəl 45. İndi bizə sual verir ki, 2-ci gün neçə məhsul satılıbdır? 3-cü gün bütün satılan məhsulun 50%, yəni tam yarısı satılıb. 930 cəmi məhsuldursa, 930-un yarısı 465-dir. Yəni, birinci gün 465 məhsul satılıbdır. Görək, ikinci və üçüncü günə nə qədər məhsul qalır? Bütün məhsulların sayından 465-i çıxıram, yarısı, yəni 465-i də birinci və ikinci günün payına düşür. Birinci gün, deməli, üçüncü və ikinci günün payına düşür. Üçüncü gün x məhsul satılır, ikinci gündə x plus 45. Bərabər edirik 465-ə. 2x bərabərdir, 465-dən 45 çıxırıq, 420. X də bərabərdir, 420-ni 2-yə bölürük, 210. X 210-dur. Bizdən ikinci gün satılan məhsulların sayını soruşur. İkinci gün x plus 45 məhsul satılır. X-in yerinə 210 qoysaq, 210 plus 45... 255 məhsul deməli ikinci gün satılıbdır. Doğru cavab 255. 23-dən belə ədədlər sırasının modası 6 olarsa x, y plus x, y plus y deməli soruşur. Aha, moda 6-dır. Moda ən çox təkrarlanan ədəd deməkdir. Deməli, burada ən çox təkrarlanan ədəd 6-dır. Bizdə burada görsənən ədədlərə fikir versək, görürük ki, heç birində 6 yoxdur da. Yəni, 3-dür, 8-dür, 11-dür, 7-dür, heç birində 6 yoxdur. Deməli, burada y plus 1-də 6-ya bərabər olmalıdır. X plus 4-də 6-ya bərabər olmalıdır ki, bu ədədlərin modası 6 olsun. Yəni, 2 dəfə 6 təkrarlansın və moda 6 olsun. Onda yazırıq ki, y plus 1 də bərabərdir 6-ya, x plus 4 də bərabərdir 6-ya. Və buradan x-i və y-i tapırıq ki, y 5-dir, x də 2-dir. İndi bizə verilən bu cəmi tapmaq üçün x-in yerinə 2, y-in yerinə 5 qoyuram. 5 vur 2, üstə gəl, 2 plus 5. 5 vur 2, 10. Onun üstünə 7 gəlində doğru cavab olur, 17. 24-də qrafikə əsasən bu funksiyasına görə a plus b plus c cəmini soruşur. Baxırıq ki, kvadrat funksiyanın təpə nöqtələri neçədir? Mənfi 1, 1-dir. Mənfi 1, 1. Deməli, onda funksiyamızın tənliyini biz belə yaza bilərik. X plus 1-in kvadratı buna əsasən.
y-i də 1 olduğuna görə plus 1. Yəni bunu açsaq, də kvadrata görə açsaq, x kvadratı plus 2x plus 1, üstə gəl 1, olur x kvadratı plus 2x üstə gəl 2. Yəni buradan baxırıq ki, bu tənliyə görə A-nın yerində 1 durur, B-nin yerində 2 durur, C-nin yerində 2 durur və bizdən bunların cəmini istəyir, doğru cavab olur 5. Baxalım, növbəti 25-ə. 25-ci mətləbdə deyir ki, bərabər yanlı trapesiyanın kiçik oturacağı 5-dir, böyük oturacağı da 13-dür. Hündürlüyün böyük oturacaqdan ayırdığı kiçik hissəni bizdən soruşur. Hündürlükləri çəksək, bərabər yanlı trapesiya olduğuna görə hündürlüklər oturacaqdan belə bərabər məsafələr ayırır. Bu hissə kiçik oturacağa bərabərdir, yəni 5-dir. Digər hissəni də tapmaq üçün 13-dən 5-i çıxıram və 2 yerə bölürəm, çünki bərabər məsafələr olduğuna görə 8-i 2-yə böləndə 4. Deməli, kiçik ayırdığı hissələr 4-ə bərabərdir. Doğru cavabı olur 4. Belə, deməli, ümumi sınaq 46-da olan tapşırıqların izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.